Rusiya Federasiya Təhlükəsizlik Xidmətinin bir qrup nümayəndəsi ölkə prezidenti Vladimir Putinlə müdafiə naziri Sergey Şaygunun və silahlı qüvvələrin başqərargah rəisi Valeri Gerasimovun istifadəyə göndərilməsini tələb edib. Bu barədə Ukrayna kütləvi informasiya vasitələri məlumat yayır. Məlumatlara görə, sözü gedən şəxslər Rusiyada hərbi vəziyyət və tam səfərbərliyin elan edilməsini də təklif ediblər. Bununla belə, hazırda Putinin Şayquv və Gerasimovu vəzifəsindən azad etməyə hazırlaşdığına dair heç bir əlamət yoxdur, deyə məlumatda qeyd olunub. Həmçinin qeyd olunub ki, Federal təhlükəsizlik xidmətində kəskin mövqeyə sahib bir neçə şəxs Vaqner özəl hərbi şirkətinin rəhbəri Yevgeni Prigojinin ölkənin hərbi rəhbərliyinin dəyişdirilməsi təklifini dəstəkləyib.